Hərçisi. Səhiyyə hesabını? Səhiyyə hesabında vətəndaş çox olur da. Vətəndaşlar özdən yaxşı apardı. Aparanda oldu, aparmayanda. Aparmayanlar olduqda nəyi nəzərdə tutursunuz? Karantin qaydalarını pozanlar. Bəs karantin qaydalarını pozmayan, 190 manat ala bilməyən vətəndaşlar? 190 manat ala bilməyən? Hər an öz problemi olur da. Yəni siz düşünürsünüz ki, problemi karantin dövründə vətəndaşlar özünü yaxşı apardı? Say çoxluğuna mı verir? Valla məmin valla, mən heç evə çıxıra çıxmamışım. Yəqin ki vətəndaşlar, digər ölkələrə baxanda bizim ölkədə stabillik hüküm sürür. Allah belə baxanda biz elə vətəndaşa qalanda ömür boyuna razıyıq. Şükür dövlətən razıyıq. Valla vətəndaşlar, evdən kölə çıxmadılar, əməl elədilər, virusun qarşısını aldılar. Yəni çıxsaydılar çox virus yayılə bilərdi. Şəxsən mən özüm də çıxmadım evdən. Ayın 25-dən bu günə qədər evdə oturdum. Ki virus yayılmasın. Evdə anam var, xəstə anam var. Yəni onlara yoluxmasın deyənə. Gəlirim sadəcə heç nə olmadı. 190 manat belə düşmədi. Yazıb göndərdim. Mənə gəldi ki, sizə 190 manat olmayacaq. Yəni SMS-i göstərə də bilərəm. Yəni verilmir. İndi mən onlarla əlaqədə hara müraciət edirəm, heç onu da bilmirəm. 140-cı xidmətinə də yığıram, açmırlar. 108-ə də qalmışam belənkinə. Yəni bir köməkli göstərsə daha yaxşı olardı. Məncə dövlət. Misal çəkə bilərəm ki, vətəndaşları bir-bir hamısını yoxladılar. Postlarda və belənsinə də gəzəndə. İşləməyən vətəndaşlar haqqında da bəziləri pul aldı, bəziləri almadı. Vəziyyət çətinləşdi. Əhali, hökumətimizə sağ olsun ki, hamısına köməklik elədi, hamıya yardım elədi. Ondan sonrasına 190 manat pul ayırdı. Biz hökumətimizdən çox razıyıq, minnətdarıq. Allah onun ömrünü uzun eləsin, ailəsini saxlasın, canına can sağlığı versin. Amin Allah. Amin. Öpürəm onları ikisini də. Mehriban xanımı da, İlhamı da. Bala mələlə gəlir, heç əhali qazanmadı. Deyirdi ki, qazanmadı. Mən bilirəm ki, əhali qazanmadı. Əssalam, onu deyə bilərəm, başqa söz deyə bilmərəm. Valla, nə deyə bilərəm ki? Devlet ödədi, verdi 190 manat. Bəzi nüanslar çıxdı. Bax, mənim yoldaşım da, oğlum da bağlı vövün çıxdı. Amma bağlı olsa belə vermədi. Oldu, o bizim səhlənkarlığımız oldu ki, vaxtında bağlamadıq, dondurduq. Yəni vətəndaşların səhlənkarlığından ola bilər. Hökumət cərimələrdən qazanır. Cərimələrdən pul tutdu. Bəs əhali nə qazandı? Əhali də, demək olar ki, əhali qazanmayıb. Adam var, işləmir. Ac qaldı evdə. Ac qaldı evdə, bəli.